Bu dəfə Kəlbəcərlərlə birlikdə yolumuz Kəlbəcərədir. Yaxşı sual vermişdi ki, 30 ildə əgər bu torpaqlar sizdədirsə, bu torpaqların əgər işğal eləmişsinizsə, sizin quruculuq işləriniz bu ərazidə nə olur? Ancaq səngər qazmaq, ancaq müharibəyə hazırlıq. Səfərin məqsədi 1992-ci ilin bu günündə baş vermiş Ağdaban faciəsini anmaq idi. Bir vaxtlar ayaq yalın, əl yalın canlarını götürüb qaçanlar bu gün bir əlində bayraq, bir əlində qərənfil ayaq basır bu torbağa. Rayon mərkəzindən xeyli yüksəklikdə olan Ağdabana yol davam edir. Məkan Kəlbəcər, Ağdaban, tarix 1992-ci ilin 8 apreli. Məhz bu kənddə ermənilər dinc Ağdabanlılara qarşı soyqırım aktı törətdilər. İllər əvvəl, 32 il əvvəl bu kənddə bütün evlər dağıdıldı və kənd tamamilə yandırıldı. Kənd sakinləri isə xüsusi amansızlıqla qətlə yetirildi və yaralandılar. Məhz 32 il sonra Ağdaban sakinləri öz doğma torpaqlarına səfər edərək kənd qəbristanlığını ziyarət edirlər. Qocalarımızı qırdı, öldürdü, otun içini atdı, yandırdı. Çox pis işgəncələr verirdilər, körpələrimizi yandırdılar, öldürdülər. İnanmıram ki, mən 32 ildən sonra öz vətənimə gəlmişəm. Yenə də gözümə inanmıram. Elə baxıram, görün gəlmişəm. Bəli, Reyhan ana, bu reallıqda nə qədər yuxu kimi gəlsə də. Bu müsahibə götürdüyünüz xanımın həyat yoldaşı Qasımov Rayət həmin o işğal gecəsi, o müthiş gecədə mənimlə bir posta dayanmışdı. Həm mənimlə ondan başqa 12 nəfər bir yerdə idik. Cəmi 12 nəfərdən 3 nəfər salamat çıxıb. Eyni zamanda xanımın da həyat yoldaşı orada qəhrəmancasına döyüşdü. Onun əlindəki tüfəng yaylı tüfəngidir, avtomat zat deyil, ev quş silahı idi. Son nöqtəyə qədər döyüşdü. Erməni separatçıları həmin faciədə şəhid Qasımov Rayət də daxil olmaqla 67 nəfəri qətlə yetirmişdi. 130 evdən ibarət Ağdaban kəndi erməni qüvvələri tərəfindən tamamilə yandırılmışdı. Amansız işgəncəyə məruz qalan 779 nəfərdən biri də müsahibimiz kənd sakini Qiyas Aliyev idi. İlk gülləyə rastlanan mən olmuşum postda. İlk güllə mənə dəyib. Aprelin 8-ci günü səhər-səhər saat 6-da. Üç tərəfdə mühasirədəydik, bircə tərəfdən imkan vardı, o da güllə altında. Mən oradan qaçanda məni buradan vurdular. Mübarizə aparırdıq, ancaq onlar tankla, BTR-lə gəlirdi. Bizi də onunla vurmağa bizdə heç bir silah yox idi. Ancaq avtomat idi, 8 avtomat var idi cəmi postda. Həmin gün gördüyünüz ən dəhşətli məqam nə idi? Dəhşətli məqam kəndin oda yalınmağı, kətdə diri-diri qoca qarıları, ot tayasına tök yandırmağı, nə qədər qisasımız vardı, hamısını aldılar. Şükürlər olsun, 32 ildən sonra birinci dəfə də biz kəndimizə gəlirik. Kəndin çıxışında biz artıq dəriyə düşməliydik, yaldan aşıb. Çıxışında arxadan bizə gürlatdılar. Hər tərəf, bax bu gördüyünüz yalları tutmuşdular. O tərəf meşələri kəndin bir dənə çıxış yolu buradan. Bir cığır, dərənin içindən su cığır yol var idi, meşək. Belə o günü xatırlamaq çox bir ağır faciədir. Biz o günləri yaşadıq. Elə bir ermənilərə mənim millət deməyə heç kəsin haqqı, mən öz mənliyimdə düşünürəm ki, heç kəsin haqqı olmadı. Onlar millət deyil. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah Azərbaycan ordusunu qorusun, Ali başkomandanımız. İlham Əliyev cənablarına Allah ömrü versin ki, bugünkü günü, bugünkü bir sevinci, bu qələbəni bizim xalqımıza yaşatdı. Ermənilər tarix, memarlıq və mədəniyyət abidələrini dağıdıb, müqəddəs ziyarətgah və məzarlıqları təhqir ediblər və məhv ediblər. Keçmiş məcburi köçkünlər də illər sonra dağıdılan müqəddəs yerlərdə doğmalarının qəbirlərini axtarırlar. Tapan da var, tapmayan da. Bu məzarlıq çətin də olsa tapdınız. Babanızın məzarlığıdır. Bəli. 32 ildən sonra gəldik.
biz ziyaret edə bildik. Çox şükür. Çün bayaq qeyd elədiyim kimi biz sevinci kədəri bir bu gün yaşadıq. Eyni bir yerdə yaşayırıq. Nə bizə o qədər bilmirik nə cürə. Biz onu dilə gətirə bilmirik ki bugünkü gün bizim üçün nə qədər dəyərli, nə qədər qiymətlidir. Əvvəl bu dəmirə baş daşı bəli, taxılmışdı, amma indi hal-hazırda ətraf daşla, qayalıqla doludur. Ermənilər dağıdıblar. Qəbirlərimiz də bütün işgəncələrə məruz qalıb, özümüz olduğumuz kimi. Atamın, anamın doğulub boya başa çatdığı bir vətəndir, ocaqdır. Yoldaşımın uğrunda şəhid olduğu vətəndir. 92 gün ruhu keşik çəkdiyi vətəndir. Yəni, həm sevinirəm, həm də bilmirəm. Sanki o hissin adı yoxdur, amma Allah şəhidlərimizə rəhmət eləsin. Azərbaycanın klassik aşıq şiirinin ustadı Aşıq Qurbani və onun oğlu Aşıq Şəmşirin də evi, zəngin arxivi və əlyazmaları 32 il əvvəl bugün burada məhv edilib. Namərd sənin qulluğunda qul olar, öz işi düzəlib bitənə kimi, irişə-irişə gülər üzünə əli bir tərəfə yetənə kimi. Dostunu tanımaz nadan sərsəri bu elin sözüdü nə vaxtdan bəri. Qoy sellər aparsın nanəcikləri, bax dalınca gözdən itənə kimi. Xoriyyatın ox sözü qəlbimə dəydi, büküb qamətimi, qəddimi əydi, bildirçin də bir ay payızda bəydi, dar sündünə yetənə kimi. Şəmşir gərək mərd ocağın qalasın, hər kəs şəkər öz dilinin bəlasın, qoy səni şir yesin, şir parçalasın, tülkü kölgəsində yatana kimi. Bu ev kimləri görməyib. Azərbaycanın o qaymaqları deyilən yazıçıları, şairləri, aşıqları hamısı Şəmşir babanın evində qonaq olub. Təkcə bir ev olmuyor. Bu, ümumiyyətlə sənətkar aşığın evi məhəbbət sayaram. Çünki Allah verdiyi istedadı o insanlar yaşadır. O insanlar da yaşadır və ömrü boyu da o tarixə, bir nəsilə, bir dövlətə, bir xalqa o miras qoyub gedir. Bu miras da bizim Ağdaban kəndində oldu, Urçündə. Onunla da qürur duyuruq. Şəmşir babanın bu yurdu tezliklə bərb olsun, onun övladları, nəvələri bu yurdun ocağını yandırsınlar. Və o dövrün, o keçmiş zamanın istiliyi bu evə qayıtsın. Əslən Kəlbəcər rayonu Ağdaban kəndindən olan hərbi ekspert Azər Bayramov deyir ki, erməni separatçıları həmin ilin fevralında baş verən Xocalı ssenarisini təkrarlamağa çalışıblar. Erməni separatçıları ilkin olaraq Ağdaban kəndindən başladı və buranın strateji əhəmiyyəti ondan ibarət idi ki, məhz Ağdaban çay qovuşan kəndi və onların əsas məqsədi ondan ibarət idi ki, buradan bildiyimiz kimi buzluq və eyni zamanda Murov yolunu nəzarəti bərpa etsinlər. Düzdür, bundan sonra onlar Çərəkdar kəndinə və bildiyimiz kimi elə bax bu istiqamətdə indi dumanlı deyin tam görsənmir. Əsas hücum istiqaməti Çərəkdar kəndindən olmuşdu və bunlar elə məhz bu hissədən keçərək kəndinin üst tərəfini və əsasən rayona bağlayan yolu bağlayaraq tamamilə kənd əhalisini qətl eləməyə hazırlaşırdılar. Ancaq müəyyən dərəcədə bax o yerli özünü müdafiə qruplarının sayəsində mən deyəlim, eyni zamanda qəhrəmanlığı nəticəsində kütləvi qətliamın qarşısı alındı. Və bununla da paralel bildiyimiz kimi məhz İkinci Qarabağ müharibəsi dönəmindən sonra bilirsiniz bir çox Azərbaycan ordusu əməliyyatlar həyata keçirdi. Sarbaba, Qırqız, eyni zamanda Fərrux və Buzluq əməliyyatı və Buzluğu məhz İkinci Qarabağ müharibəsindən sonra Azərbaycan ordusunun nəzarətinə götürməyi çox strateji əhəmiyyət daşıyırdı. Hansı ki, antiterror tədbirlərində bunun bizim ordu üçün çox böyük üstünlük yaradacağını biz öncədən də vurgulamışdıq. Biz onu bir daha bugün də görürük. Hansı ki, məhz Murov yolu istiqamətindən Qaragöl və Buzluq həmən bu istiqamətdən o bizim nəzarətimizə keçdikdən sonra həmən bu kəndlər birbaşa bizim vizual nəzarətimizdə idi və antiterror tədbirlərində də məhz o separatçıların çox qısa müddət ərzində məhv edilməsində və zərərsizləşdirilməsində çox mühüm rol oynadı. Naxçıvan Televiziyasının Bakı bürosu olaraq ilk dəfədir ki, Kəlbəcərdəyik. Kəlbəcəri addım-addım gəzdikcə erməni vəhşiliyinin izlərini elə hər addımda görmək mümkündür. Kadrlar danışsın.
unuda bilmirlər Qarabağlılar ağrıcılarını. Belə şey mi olur? Qonşu gəlsin, qonşunu öldürsün, evini talan etsin, kənd kəsək, el oba, millətlər də buna sussun. Faciə qurbanlarının taliyinə susan beynəlxalqları nəzərdə tuturam. Amma bu dəfə Ağdabanlılar başlarına gətirilən faciənin növbəti il dönümünü doğma yurdlarında qeyd edirlər. Onların qisası da, təsəllisi də budur. Rahim Əkramoğlu, Elşad Heydarov, NTV, Kəlbəcər.